Trend yok. Bu ilin son empakinde ve gelen illere daha çok shopping ile daha çok indirimlerle daha çok promo kodlarla ve onlarla inşallah girer. Ve kim benim kimi shop'a bulursa yeni il abu havasında, bayram abu havasında bu mesulu saklayabilmezdim. Mesulu açmamış yeni ile girebilmezdim, ona göre de tez pazar bunu çekip size göstermek istedim. Gördüğünüz gibi Trendyol Mila siparişlerim bitmir ki bitmir. Bu Trendyol Mila'nın bu yıla son siparişimdir. Ve nihayet ki en çok korktuğum, ajotaj yarattığımız hemen o Trendyol Mila kolleksiyası daha Trendyol'da satılmayacak. Aldattılar bizi. Bize dezinformasiya verdiler. Çünkü Trendyol Mila'nın kolleksiyası yalnız birbaşa Azerbaycan'a çatdırılacak. Ve eğer Türkiye ünvanına çatdırmak istiyorsunuz, bunun için ayrıca tətbiqə geçerek oradan sipariş vereceksiniz. Ve geçek. Bu ateş ve şanlığın altında, parka partın altında unpacking mail'in 4 məhsul var ve bugün yine de sevdiğim narıncı rengde. Bu məhsulu artık ikinci defa sipariş veririm. Çünkü geçen defa sipariş verdiğim 38 ölçü şalvar bana çok dar geldi ve niye axı mən 40 götürmürəm, niye? Çok dar geldi, mən biraz bol istəyirdim və hemen o klasik şalva inanabilməsi çok güzel materialı var və bu her bir xanımın gardırobunda olmazsa olmazı bir şalvardır. Həm pencəklərə çok güzel durur, klasikdir, çok buradan yuxarıdan tam belinizin burasından da çok güzel duruşu var. Materialı da belə nə qalındır, nə nazidir, əsir pencəklə qeyməsi, ax köynəklə belə qeyməsi, belə açgilə falan. Belə, buradan belə zamaklı var. Və inşallah bu 40. 40 ölçüdür. İnşallah mənə tamı olacaq belə ayarlarda belə kloşdu belə. Bəli. Tam və biraz da bol olacaq mənə. Mən elə bol olmağını istəyirdim. Deyib deneyib sizə göstərəcəm. Bu şalvarın qiyməti qeyd edeyim ki, hal-hazırda da endirimdədir. Tam 9 azeynadır. 9 azeynadır. Yəni bu şalvarı alacaqsınız və geyinəcəksiniz. Yəni hər bir şeylə çox gözəl duracaq, çox gözəl gedəcək. Belə dəstdir. Keçən səfər Trendyol Mila'dan bir model yukka götürmüştüm. Qabağı belə razvezli, çox duruşu çox gözəl idi məndə. Ona görə onun digər bir rəngini gördüm. Eyni formada belə açıq rəngiydi bu. Kargo formalı. Bilirsiniz də belə cibli, bol belə cibli falan belə bu fason çox geçen durur. Və onun yanında da onun belə pencəkli gördüm. Və inanmazsınız çox ucuza. Belə əfəyə açıq gözəli görüm olur mənə. Bunun materialı plaşəvoy materialdır. Belə plaş kimidir. Belə baxın səsinə. Və içi də görsətmir, yəni belə bir formadadır. Belə, buralarında cibləri var. Çıt-çıtladı, yox. Yox, sadə cibləri var belə. Belə, çox gözəl duruşu olacaq. Bunu həm klasik də qeymək olacaq. Klasik yəni necə? Həm diktabanla, yəni belə çəkməklə, həm də sport ayaqqablarında çox qəşəm olacaq. Belə düyməsi və zamoku. Ben çok geçen çok beğendim bunu. Esasen de materyalını çok beğendim ve buna da inanmazsınız. Buna ben 8 manat 50 kapıya falan böyle düşmüştüm benden. Çünkü kupondan istifade etmiştim. 150 TL bende təyin olmuştu gecikmiş məhsuluna göre ve bunu böyle dedim ki istifade edeyim. Növbəti. Buna da bu da onun pencəkli. Umarım ben bunu da dedim. Çünkü 42 litrenim ama okey böyle kısa bir pencəkli dəstilər bunlar. Dəsti bunun da eyni materyalı var. Knopka ilə açılır, bir aşağıdandır, bir yuxardan, zamuk və aşağısında belə manjeti var. Belə yüngüldür, əsl may ayında geyiləsi bir dəstdir. Belə nazidir, bunun iç tərəfidir, bunun belə gedir. Astarı yoxdur, buradan rezini var, belə görünür. Biraz sərqəsiz tikirlər, ancaq bitişən yerləri bunlardır. Amma bu nazik bir dəstdir, yəni o ölçü yubqaya uyğun bir pencək belə, sport üslubda pencək. Yəni məncə altdan geçə mayda geyinirsiniz yubqanı və bunun üzərindən də çıxırsınız gəzməyə. Buna da mən 9 azeyn ödəmişdim. İnşallah bu məməyim olacaq, çünki biraz cins şalvarları alarkən biraz problem yaşayıram. Onun materialına görə, figuraya uyğun olmasına görə və bu mənim, bilmirəm, 40-50 neçənci cins şalvarımda cinsları çox sevirəm. Və bu belə kloş, Trendyol Mila'nın yerində və heç ümidim yoxdur bu mənə olacaq, onun belə bir böyüdür burası. Mən istəyirdim ki, bol olsun, amma çox keyfiyyətli materialı var, nazi deyil. Əsl indi qeynəsidir, belə tikilişi. 42 sipariş vermişdim. Nə olar, nə olmaz, bol sipariş vermişdim. Belə arxası da belə. Bu formaya kaketka deyirlər. Deyim ki, şalvar seçərkən, çalışın, çın şalvar seçərkən, çalışın kaketka forması götürəsin. Yəni, burası arxa bel hissəsi belə üç güncə olsun. Onda figuranıza daha gözəl oturur və daha gözəl forma verir. Və
Belen kloştu enledi ve dedi inşallah en yüksek göstereceğim. Ben buna ben indirimlerle 21 Haziran'da ödemiştim. Dedim ki hal-hazırda bütün bu mensullar var. Linklerini de bio hissede yerleştireceğim ki yararlanasız. Hal-hazırda yolda böyle aktiye var ki 500 TL üzeri mensul götürende çaktırılması ödenmişsizdir. Yani ne 80 TL ne 100 TL ödemeyeceksiniz. Yalnız mensulların kıymetini ödeyeceksiniz. Belen. Ve bugün ise bu kadar. Sana kadar baktığınız için teşekkürler. Minnettarım. Desteğiniz, komentarlarınız, like'ınız için de teşekkürler. Like'ınız için de teşekkürler. İnşallah bu yeni il bu havasında size en hoş arzular diliyorum. Ve bu 2024 size hakikaten de hoşbəxti getirsin. Müharibəsiz dünya bəxş etsin. Sülh ve emnamanlıq olsun. Amin. Bye bye.